Xoş gəlmisiniz. Bu gün dəri sizlərlə birlikdə Azərbaycan dili 4-cü sinif dərsliyində səhifə 42-də olan çalışmaları həll edəcək. Bunun üçün ilk öncə Hikmət Xəzinəsi mətnini qəşəng-qəşəng oxuyursunuz. Gəlin birinci çalışmayla başlayaq. Atalar sözlərini mövzulara müəyyənləşdir. Burada nə edəcək? Bütün atalar sözlərini oxuyacağıq və hansı düzgündürsə, A, B və C variantlarında sözlər verilibdir. Yəni mövzular verilibdir. Həmin mövzuları hansına aiddirsə, həmin variantı işarələyəcəyik. Yəni baxaq birinci cümləyə. Ağır gücdən üstündür. B variantı yazmışam. Nə görə B variantı? Çünki bu atılar sözünün mövzusu elm və bilik haqqındadır. Belə bir taktikə verim sizə. Məsələn, bu çalışmanı həll edərkən ilk öncə cümlədəki sözlərə baxın. Ağıl gücdən üstündür. Ağıl sözü var burada. Nə? Ağıl nə deməkdir? Düşüncə, beyin, elm, bilik. Görürsünüz ki, elm və bilik sözlərinə gəlir çıxır. Yəni mənasını tədqiq etdikdə elm və bilik olar. 2. Doğru yolla gedən yorulmaz. Doğru sözünü götürürük. Doğrunun sinonimiyə, yəni yaxın mənası nədir? Düz. Düzlük. Doğru yolla gedən yorulmaz. Yəni düzgün danışan, doğru danışan hər zaman heç bir zaman, e, heç bir zaman məyus olmaz. Yəni düzlük haqqındadır bunu mənası. Cavab variantı yazırsınız. 3. Bal tutan barmaq yarar. Baxın, burada məsələn taktikal olmur. Balı deyə bilərsiniz, məsələn, şirin yaxın mənalı və mənası olaraq da bal doşa bəhməz. Bunun heç bir əlaqəsi yoxdur artıq. Zəhmətkeçlik sözü uyğun olur burada. Bal tutan barmaqyalar. Yəni bu atalar sözünün mənasını aydınlaşdırdıqda zəhmətkeçlik haqqında bəs olduğunduğu bizə aydın olur. Ona görə də a variantını cavab olaraq götürürsünüz. Yəni 1 b, 2 c, 3 isə a olacaqdır. 2. Qruplarla iş. Həyatdan misallar gətirməklə dostluq haqqında atalar sözlərini izah edin. Qruplarla işləyibdir, amma gəlin hər birini özümüz tək-tək eləyək. Həyatdan misallar gətirə bilərsiniz siz və ya başınıza gəlmmiş ola biləcək, eşitdiyiniz, gördüyünüz bir hadisəni yaza bilərsiniz və ya deyə bilərsiniz. İndi isə mən bunları sizə mənasını izah edirəm. Siz də buna uyğun olaraq həyatdan misallar gətirə bilərsiniz. Dost yolunda buran olar, qar olar. Bu nə deməkdir? Yəni dostlar küsə də bilərlər, inciyə də bilərlər bir-birlərindən, amma onlar həqiqətən çox yaxşı dostlarsa, onlar hər zaman barışacaqlar. Biz bunu e, bunun biz birinci addım mətnində də rast gəl gəlmişdik. Orada Ariflə Vaqif küsmüşdülər, amma onlar yaxşı dost idilər və onlar e, küssələr belə sonunda barışmağı bacardılar deyə ümid edirik və Tom e, özünü fəda edir, mətnində də bunlara rast gəlmək mümkündür. Yəni dostlar pisədə bilərlər, incə yedə bilərlər. Aralarında hər hansısa problem ola bilər, amma onlar dostlarsa həqiqətən bu problemləri həll edəcəklər. Balta ağac kəsməzdi, sapı ağac olmasaydı. Burada hamsı dostluq haqqındadır. Yəni bu atalar sözü də dostluq haqqında olmalıdır. Bu nə deməkdir? Məsələn, sizin sevmədiyiniz bir insan var. Siz onu sevmirsiniz və o hər zaman sizə pisliklər edir. Məsələn, siz ən yaxşı sirri, ən gizli sirrinizi dostunuza açmısınız. Məsələn deyirəm də. Dostunuza açmısınız. O zaman nə olacaq? O yalnız təkcə dostunuz biləcək, ailəniz biləcək. Amma sizin qarşınızdakı düşmən, sizin baş, ə, həyatınızda olan başqa insanlar bunu bilməyəcəklər. Və bir gün həmin insan gəlib sizin qarşınıza Əm çıxsa və sizin sirrinizi desə, bildiyini desə, bunun səbəbi kim olar? Sizin dostunuz. Çünki sirrini tək sənsən bilirsən, bir də dostun bilir. O zaman kim qalır sən deməmsənsə? Dostun. Yəni bəzən insanın ən yaxın dostu belə ona düşmən ola bilər. Onun sirrini həmin ə, sənin məsələn dostuna, dostun Sənin düşməninə onun sirrini açıqlaya bilər. Yəni bu mənanədədir. Yəni bəzən dostun sənin düşmənin ola bilər. Bu mənanədədir. Örtülü bazar dostluğu poza. Örtülü bazar ifadəsi burada nə deməkdir? Yəni gizlilik deməkdir. Əgər sən dostundan bir şey gizləyirsənsə, o dostluq e, doğru getməyəcəkdir, uzun sürməyəcək. Məsələn, deyək, sən dostunun qələmini götürmüsən ondan gizlicə və ona söyləmirsən. Axır ki, bu yalan üstü açılacaq və dostun öyrənəcək sənin onun qələmini gizlicə götürdüyünü. O zaman nə olacaq? Sənin dostun səndən inciyəcək, sənə güvənsizlik artacaq və sənə artıq heç bir şey bölüşməyəcək. Belə, və sizin dostluğunuz pozulacaqdır və ya dostluğunuz əsl dostluq olmayacaqdır. Sadəcə simvolik bir dostluq olacaqdır. Yəni bu deməkdir. Gizli gizlilik varsa dostluqda, o zaman bu dostuq deyildir. Dostunu mənə göstər, sənin kim olduğunu deyim. Bu nə deməkdir? Yəqin ki, bunu bir çox yerlərdə eşitmisiniz. Yəni sənin dostun sənin xarakterini göstərir. Sənin dostun yaxşı insansdırsa, mənəviyyatı yaxşıdırsa, fiziki baxımdan demirəm. E, belə, mənəvi baxımdan deyirəm. Gözəldirsə mənəviyyat. Dərslərini yaxşı, vaxtında oxuyursan, e, xeyirxahdırsa, yəni müsbət keyfiyyətlər varsa sənin dostunda, deməli o sənin dostun olmaq üçün Səndə olan xüsusiyyətlərdən var, yəni xarakteriniz bir-birinə uyğundur. O zaman sənin dostun olubdur. Yəni o xeyr xadirsə, sən də xeyr xalsan ki, onu dostun olaraq seçibsən. Amma belədir. Məsələn, sənin dostun mənəvi baxımdan həqiqətən çox pisdirsə, dərslərinə oxumursa və ya ancaq bütün günə oyun oynayırsa, yaxşılıq etmirsə, Sən onunla dost olubsanssa, deməli, ondakı xarakterləri bəyənibsən və səndə də olmasını istəyirsən və səndə də var həmin xarakter. Ona görə də sən də pis insan olursan. Yəni bu mənanədə. Sənin dostun yaxşıdırsa, sənin xarakterində də onun xarakterində olduğu şeylər var. Tapmısan öz xarakterindən və ya sevdiyin xarakteri. Ona görə onu dost olaraq seçmisən. Yəni belə deməkdir. Sənin dostun yaxşıdırsa, sən də yaxşı insansan. Sənin dostun pisdirsə, sən də pis insansan. Bu e, atalar sözlərinin izahlarını belə verdim, açıq-aydın misallar da gətirdim hətta bəzilərinə. Siz də həyatda şahid olduqlarınızı, yaşadıqlarınızı, gördüklərinizi, eşitdiklərinizi bunlara uyğun olaraq yaza bilərsiniz. Bunların hamısı, yəni 4 atalar sözünün 4-ü də dostluqla bağlıdır. Yəni ümid edirəm ki, çətinlik çəkməsiniz bu barədə. Mən sizə əlimdən gələn qədər yardım etməyə çalışdım. Ümid edirəm ki, zəhmimi bəyəndiniz. Sizlə çox sevirəm. Dərslərinizdə uğurlar arzu edirəm. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi və dostlarınıza paylaşmağı unutmayın. Sağ olun.